Dərbatın SRTV xəbərin saat 15 buraxılışını izləyirsiniz. Studiyada Ravimiz İdrisoğlu'da əvvəlcə əsas xəbər başlıqlarımız. Ordumuzun döyüş bacarıqları artır. İTV xəbərin Hadrut komanda birliklərinin qərargahından hazırladığı reportaj. Amerika Birleşmiş Ştatlarından Ukraynaya müxtəlif çaplı döyüş sursatlarının daha bir partiyası çatdırıldı. Sensorlu və ya düyməli piyada işıqforlarından yanlış istifadə yollarda süni sıxlığa səbəb olur. Baş Dövlət Yol Polisi İdarəsi piyadalara müraciət etdi. Azərbaycan neftinin qiyməti 95 dollara yaxınlaşır. İndi təfərrüatı ilə tanış olaq. Qalib Azərbaycan ordusu hər ötən gün güclənir və yenilənir. Bunun da bariz nümunəsi illərdir yeni standartlara, yeni texnikaya sahib olan ordumuzdur ki, bölgədə ən güclü hərbi birliklərə malikdir. Artıq bu elit birliklər arasında komando adını da, gücünü də eşidəcək, həm də görəcək. Əməkdaşımız Ceyhun Mustafayev Hadrut qəsəbəsində istifadəyə verilmiş komando birliklərinin qərargahında olub, hərbiçilərimizin döyüş bacarıqlarını izləyib. Qorxu bilməyən dağların ərləri üçün gün artıq çoxdan başlayıb. Tanrıya həmd olsun, millətimiz var olsun deyənlər öz torpaqlarında xidmətlərini davam etdirirlər. Ölkəmizdə yaradılan yeni tipli hərbi hissələrin sayı artmaqdadır. Bu cür hərbi hissələrdən biri də Hadrutda yaradılıb. Qarabağ dağlarını özlərinə yuva etmiş igidlərin adı isə bəllidir. Dillərindən vətən, sənət, canım fəda şuarı əski olmayan igidlər mütəmadi olaraq təlimlərdə iştirak edirlər. Partlayış hazır! Partlayış hazır! Partlayış hazır! Təlimlərin belə intensiv keçirilməsində bir məqsəd var. Bunun da əsas səbəbi komandaların hər zaman döyüşə hazır olmalarıdır. Daima hazır olan komandaların təlimləri bununla da bitmir. Komanda hərbi hissəsində xidmət edən hərbiçilər müxtəlif növ fiziki hazırlıq kurslarından keçirlər. Kursu uğurla başa vurduqdan sonra isə onlara biletlər təqdim olunur. Kurs aylar əvvəl bitsə də onlar döyüşə daim hazır olmalı, mütəmadi olaraq təlimlərdə iştirak etməlidirlər. Hazırda Azərbaycan ordusunun mənəvi-psixoloji hazırlığı, döyüş qabiliyyəti ən yüksək səviyyədədir və müharibədən sonra da təhlükəsizlik və müdafiə məsələlərinə çox ciddi diqqət ayrılır. Ceyhun Səbahəddinoğlu, Namiq Xoca, Səfər Nəzirov, İTV Xəbər. İşğaldan azad olunmuş ərazilərin minalardan təmizlənməsi prosesində UNICEF və ANAMA ilə əməkdaşlığımız var. Bunu Birləşmiş Krallığın Azərbaycandakı səfiri James Sharp İctimai Televiziya ekskluziv müsahibəsində söyləyib. İnsanların işğaldan azad olunmuş ərazilərə geri dönməsi üçün həmin yerlərin minalardan təmizlənməsi prosesi çox vacibdir. Bu məsələlərlə bağlı bizim UNICEF və ANAMA ilə əməkdaşlığımız var. Füzuli Hava Limanının yerləşdiyi ərazilərin minalardan təmizlənməsi prosesində, dronlarla minalara olan ərazilərin təmizlənməsində və müxtəlif digər proqramlarda Böyük Britaniya şirkətləri də iştirak edib. Həmçinin heyvanların tələf olmaması üçün ərazilərin minalardan təmizlənməsi çox vacibdir. Davam edir. Amerika Birləşmiş Ştatlarından Ukraynanın müxtəlif çaplı döyüş sursatlarının daha bir partiyası çatdırılıb. Gələn həftə isə müdafiə qabiliyyətini gücləndirmək üçün hərbi texniki yardımla dolu növbəti Amerika təyyarəsi gözlənilir. Ukraynanın müdafiə naziri belə deyib. Prezident Vladimir Zelenski isə ölkəsi haqqında səhv fikirlər yaratdıqlarını söyləyərək qərb liderlərini hədəf alıb. Ukrayna-Rusiya münasibətlərindəki gərginlik pik həddə çatıb. Amerika Birləşmiş Ştatları Ukraynaya müxtəlif çaplı döyüş sursatlarının növbəti partiyasını çatdırıb. Bu barədə Ukraynanın müdafiə naziri Aleksey Reznikov Twitterdə yazıb. Birləşmiş Ştatlar Ukraynaya təxminən 200 milyon dollar dəyərində 45 reyslə hərbi yardım çatdırmağı planlaşdırır. Eyni zamanda Vaşinqton yaxın günlərdə Amerika Birləşmiş Ştatları hərbi kontingentini Şərqi Avropaya yerləşdirməyi planlaşdırır. Mən tezliklə Amerika Birləşmiş Ştatları qoşunlarını Şərqi Avropa və NATO ölkələrinə yerləşdirəcəm. Onların sayı isə çox olmayacaq. Amerika Birləşmiş Ştatlarının 8500 hərbiçisi Şimali Atlantik Alyansının şərq cinahını gücləndirmək üçün yüksək döyüş hazırlığına gətirilib. Pentagon NATO müttəfiqi olan ölkələrin ərazisindən kənarda qoşunlarını yerləşdirməyi planlaşdırmadığını açıqlayıb.
Bununla yanaşı Biden administrasiyası Ukrayna münaqişəsinin diplomatik yolla həll imkanlarının hələ də tükənmədiyini bildirib. Prezident Putin düz hərəkət edə bilər. Bu vəziyyətin münaqişəyə çevrilməsi üçün heç bir səbəb yoxdur. O deeskalasiyanı seçə bilər. O qoşunlarının çıxarılmasını əmrini verə bilər. O dialoq və diplomatiyanı seçə bilər. İstənilən halda Birləşmiş Ştatlar müttəfiq və tərəfdaşlarının tərəfində dayanacaq. Ukrayna prezidenti Volodimir Zelenski isə qərb liderlərini hədəf alıb. O bildirib ki, qərb liderləri və kütlə informasiya vasitələri belə bir yalançı təsəvvür yaradırlar ki, sanki sabah Ukraynada müharibə başlayacaq. Bu da iqtisadi sabitliyi pozur və sabitləşmək üçün əlavə 4-5 milyard dollar xərcləmək lazım gəlir. Hətta öz çəkisdə olan dövlətlərin rəhbərləri belə qeyri diplomatik yolla deyirlər ki, bizdə müharibə başlayacaq. Böyük Britaniya, Fransa, Almanya və Litvada kütləvi informasiya vasitələri belə bir təəssürat yaradır ki, bizdə döyüşlər gedir, səfərbərlikdir. Lakin belə deyil, bizə təşviş lazım deyil. Ukrayna rəhbəri əlavə edib ki, iki qonşu ölkə arasındakı müharibə ehtimalından çox ehtiyatla danışmaq lazımdır. Geniş miqyaslı müharibə baş verəcəyi təqdirdə bu, Ukrayna sərhədləri çərçivəsindən çıxacaq. Azərlight markalı Azərbaycan neftinin bir barelinin qiyməti 1 dollar 49 sent artaraq 94 dollar 66 sent təşkil edib. Etalon sayılan Brent neftinin bir bareli 92 dollar 86 sentə satılıb. Azərbaycanın Bakı-Novorossiysk boru xətti ilə ixrac etdiyi Urals markalı neftin bir barelinin qiyməti isə 1 dollar 19 sent artaraq 89 dollar 5 sent təşkil edib. Xatladaq ki, Azərlight neftinin ən aşağı qiyməti 2020-ci il aprelin 21-də 15 dollar 81 sent, maksimal qiymət isə 2008-ci ilin iyulunda 149 dollar 66 sent olub. Azərbaycan neftinin bir bareli sonuncu dəfə 2014-cü il oktyabrın 2-sində 94 dollardan baha satılıb. Paytaxtın Səbail rayonunda müxtəlif uğurluq hadisələri baş verib, saxlanılanlar var, toplanan materiallar Səbail rayon polis idarəsinin istintak şöbəsindən göndərilib. Səbail rayonunda bir neçə uğurluq faktını törədən şəxslər saxlanılıb. Belə ki, mənzildən uğurluq edən İlkin Rəsulov, onun tanışları Nuranə Məmmədova və Elkin Ağayev tutulublar. Araşdırma zamanı müəyyən edilib ki, dostlarının evindən 8700 manat, 1600 dollar, 7000 manat dəyərində qızıl zinət əşyaları və dəyəri 3000 manat olan bir ədəd kürk uğurluyublar. Saxlanılan şəxslər ifadələrində törətdikləri əməli etiraf ediblər. Bir işin qalma məqsədinə getdik və orada şuba, sumkanın içində bəzi qızıl zinət əşyaları bu işləyə götürərək oradan bir iki günə sonra aralaşdıq. 9-cu polis bölməsinin əməkdaşlarının həyata keçirdikləri digər bir tədbir zamanı isə bank kartlarından oğurluq edən şəxs saxlanılıb. Onun 4000 manata yaxın pul oğurladığı müəyyən edilib. Bank kartından oğurluq etdiyim üçün Səbail rayonu 9-cu bölmə tərəfindən saxlanıldım. Bölməyə gətirildiyim zaman üzərimdən narkotik vasitə olan marihuana və metavitamin aşkar edildi. Digər əməliyyat zamanı isə metronun içəri şəhər stansiyasının yaxınlığında vətəndaşlardan birinin çantasını oğurlayan şəxs saxlanılıb. Oğurlanan çantanın içində dəyəri 3000 manat olan mobil telefon və 600 manatlıq elektronika məhsulları olub. Açdım içinə, baxdım, gördüm ki, içində 2 dənə iPhone telefon var, bir də fotoaparat ləvazimatları. Onları götürdüm, getdim 28 may metrosu tərəfinə, o ərazidə ayrı-ayrı dükanlara olaraq satdım onları. Qeyd edək ki, saxlanılan şəxslərin etdikləri uğurluqlar təhlükəsizlik kameraları vasitəsilə də lentə alınıb. Faktlarla bağlı saxlanılanlar barəsində 9-cu polis bölməsində toplanan materiallar Səbail rayon polis idarəsinin istintak şöbəsinə göndərilib. Vətən müharibəsi şəhidi İnqilab Qədirbəylinin adına protokol göndərilib. Məsələ ilə bağlı İctimai Televiziya Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan Regional Qrupunun baş inspektoru Nizam Həmidov açıqlama verib. Bu məsələ ilə bağlı bildirmək istəyirəm ki, 52 BC 172 dövlət qeydiyyat nişanlı avtomobil ilə bağlı sonuncu etibarnamə İnqilab Qədirbəylinin adına verilib. Həmin etibarnamə avtomaşın sahibi tərəfindən ləğv edilmədiyi üçün protokol avtomatik olaraq onun adına tərtib edilib.
Maş Dövlət Yol Polisi İdarəsi sensorlu və ya düyməli piyada işıqforları ilə bağlı piyadalara müraciət edib. Sürücülər üçün yaşıl işıq siqnalına üstünlük verilən belə işıqforlar nəqliyyatın intensiv hərəkət etdiyi yollarda ləngimələrin qarşısının alınmasına hesablanıb. Lakin müşahidələr göstərir ki, yolu tək keçməyə çalışan piyadaların sensor və ya düymədən qısa zaman kəsində tez-tez istifadə etməsi süni sıxlığın yaranmasına gətirib çıxarır. Yaxşı olar ki, piyadalar yolu keçərkən bir ətrafa baxsınlar, özləri ilə yanaşı başqa bir şəxslər varsa, onları gözləyib yolu birlikdə keçsinlər. Ümumiyyətlə, dünya təcrübəsində də piyadalar nəqliyyat vasitələrinin hərəkətinə maneə yaratmamaq üçün bir neçə nəfər toplandıqdan sonra sözü gedən svetoforların imkanlarından istifadə edirlər. Bütün bunları nəzərə alaraq piyadalardan həmin svetoforların quraşdırıldığı ərazidə səbirli davranaraq yolu tək-tək deyil, toplu halda keçmələrini xahiş edirik. Cəlabatda 43 abonentin olduğu kəndlərdən birində sakinlər mavi yanacaqdan istifadə edə bilmirlər. Buna səbəb kimi isə qaz xətlərinin texniki icra sənədlərinin digər qurumlar tərəfindən indiyə qədər təsdiqinin yubanması göstərilir. Məsələni adı çəkilən kənddə olan əməkdaşımızlar araşdırıblar. Kəndə qaz xətləri bir neçə ay öncə çəkilib işlək hala gətirilsə də, abonentlər ondan istifadə edə bilmirlər. Söhbət Cəlilabadın Məmmədcanlı kəndindən gedir. Ötən ilin iyulundan kəndə qaz xətlərinin çəkilişinə başlanıb. Tez bir zamanda işlər yekunlaşaraq xətlər istismara hazır vəziyyətə gətirilib. Lakin hələ də abunəçilərə sayğacılarını qaz xətlərinə birləşdirməyə icazə verilmir. Öz vəsaitüs hesabına sayğacın, müəyyən materiali alın, qoşun. Hazır olandan sonra bizə müraciət edin, biz qazı qoşacaq. Biz də gedib öz şəxsi vəsaitimiz hesabına müəyyən sayğacı, müəyyən materialı alıb hazır eləmişik və müəyyən təşkilatlara müraciət eləmişik. Amma həmən təşkilatlar bu işin görülməsi yerinə yetirilməyib. Kəndlilər deyirlər ki, qış aylarında mavi yanacaqdan istifadə edəcəklərini düşündükləri üçün yayda odun tədarikü də görməyiblər. Yayda odun ona görə almadı ki, qaz çəkilişi oldu. Biz oduna arxayınçılıq elədik, qaza arxayınçılıq elədik ki, odun almadıq. Gəldi qışın bu çətin vaxtında, bu pik vaxtında qaz gəlmədi. Məsələ ilə bağlı Azəriqaz İstisalat Birliyindən bildirildi ki, müvafiq qaydalara uyğun olaraq işlər yekunlaşdıqdan sonra texniki icra sənədləri təsdiqi üçün Fövqəladə Hallar Nazirliyinə də təqdim olunub. Ekspertizanın rəyi gecikdiyindən kəndlilərin mavi yanacaqdan istifadəsi yubanır. Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən isə aldığımız məlumata görə, yanvarın 18-də Azərqaz İstehsalat Birliyi tərəfindən Məmmədcanlı kəndinin qaz xətləri ilə bağlı texniki icra sənədi Nazirliyi tərəfindən qəbul edilib və müvafiq ekspertiziya cəlb olunub. Qısa müddət ərzində əraziyə baxış keçirilməklə mavi yanacağın istismarına icazə veriləcək. Rəhman Məlikov, ITV Xəbər, Cəlilabad. Təhsildə Keyfiyyət Təminatı Agentliyi və ADA Universitetinin təşkilatçılığı ilə Ali Təhsil müəssisələri ilə keyfiyyət təminatına dair görüş keçirilib. Görüşün əsas məqsədi yaxın zamanlarda təhsildə Keyfiyyət Təminatı Agentliyi tərəfindən Azərbaycan üzrə təhsil alanlar arasında keçirilmiş sorğunun və Ali Təhsil müəssisələrində öncəki akreditasiya zamanı verilmiş tövsiyələrin icrasının monitorinqi nəticələrinə dair məlumatın verilməsi və atılacaq addımlara dair müzakirələrin aparılması olub. Və sonuncu məlumatımız, ölkənin ən böyük musiqi yarışması Səs Azərbaycanın finalı baş tutaraq qalibi bəlli olub. Müğənni Eldar Qasımovun komandasında yarışan Nadir Rüstəmli 42,4% səslə yarışın qalibi seçilib. Qeyd edək ki, xalq artisti Brilliant Dadaşovanın komandasından Emil Tağıyev 36,2%, müğənni Murad Arifin komandasından çıxış edən Leyla İzzətova 14,1%, xalq artisti Füzalə Ağayevanın komandasından Hidayət Əliyev isə 7,3% səs toplayıb. Qalbi biz də təbrik edirik və salam, bu saatlıq da bu qədər, saat 18 buraxılışında görüşəcəyik.